O gün təsadüfmü, ya nə? Dağlarında nəsə olmuşdu, işıqları kesmişdi lahacım. 70 il əvvəl olduğu kimi, bir sıraq işığın ümrünə qalmışdı lahacım. 70 il əvvəl Bakıda, aprel çevrilişindən sonra dostundan, yarından əli üzülən Məmmədəmin lahaca Azərbaycanın bu qədim güşəsinə, onun keçilməz meşələrinə, sıldırım qayalarına, dağlarına pənah gətirmişdi. İznə düşən namərtlərdən yaxa qutarmaq üçün hər axşam gizləndiyi evləri dəyişə-dəyişə 3 aydan artıq lahacın qonağı olub Məmmədəmin. 3 aydan artıq özü də evləri dəyişə-dəyişə. Adət-ənənələrimiz var. Bir evdə illərlə qonaq almaq olar. Amma evləri dəyişə-dəyişə yox. Namərd səni izləyirsə, nə eləyəsən? Burada yazıb əsrimizin siyavuşunu. Buradaca qeyrətinə inandığı bir kişiyə verib gedib, saxla qoru deyib, saxlayıblar, qoruyublar, sonra sahibinə göndəriblər o əsərin əl yazmasını. Adı unudulub, əməli yadışa qalıb o kişinin, belə kişilərdən birinin usta nağının söhbətini dinlədi o gecə. Mənim bir dostum vardı. Dostumun adı Usta Mecid idi. Özü də mömin kişi idi. Quran oxuyan, söhbətçi və ilax. Basqala sakin idi də? Mağacın sakini. Uzun müddət o əsirlikdən qurtarıb gələndən sonra türmələrdən uzun müddət türmələrdə qaldı. Bura gələndən müharibə vaxtı düşmüşdü. Müharibə vaxtında ki, əsir düşmüşdü. Elə ki, qutardı, gəldi. Neçə dəfə mənə dedi ki, sənə bir Quran bağışlayacaq. Yaxşı Quran oxuyursan, amma onu sənə bağışlayacaq. Uzun müddət bu sözü deyirdi. Bir gün küçəylə gəlirdim yuxarıyı, qocanmışdı. Sökənmişdi divara, gəldim, dedim ki, usta salam, mələyküm. Dedi, əleyküm əssalam. Birdən dedi ki, sənə bir Quran demişəm, onu bağışlayacaq sənə. Mən də zarafat can ona dedim ki, ay Mirzə, biz ona Mirzə deyirdik. Bəli. Ay Mirzə, sən neçə dəfələrlə mənə demirsən ki, sənə bir Quran bağışlayacaq, yaxşı Quran oxuyursan. Amma bağışlamırsan. Ver da, ver qurtar. Dedi, bu Quranın tarixini sənə deyim, sonra verim sənə. Dedim, buyur Mirzə. Dedi ki, elə ki, biz əsir idik. Bizi apardılar Albaniyaya. Albaniya. Albaniyaya. Albaniyada dedi, biz elə bir gün deyirdik ki, gəzinti yaxamızla gəzirdik. Mən də quri ayaq üstü dolanırdım. Albaniyada sizi yoxlayacaq. Bizə deyirlər ki, siz cuhudsuz. Siz ölümə məhkumsuz. Mən deyirdim, mən cuhud deyiləm. Mən təmiz müsəlmanım. Özüm də Azərbaycanlıyam. Mənə inanmırdılar. Ona görə bizi Albaniyaya apardılar. Bir baraka apardılar bizi, gördüm barakın ortasında koridor var, koridorun o başında stol var. Biz üç nəfər idik. Bizi aparan adam 34-cü stola. Üçü də Azərbaycanlıymış. Üçü də Azərbaycan. Birinin adını da dedi, Museydi adı. Oturduk orada, bu bizi gətirən adam kapını açdı, bir otağa girdi. Qapını açanda gördüm otaqda qapıyı açılıb, onu ilə üzbəz bir kişi başa çox oturub, nə isə ürəyində damdı. Fikirləşdim, bu kişini mən görmüşəm. Harada görmüşəm? Bu kölə çıxana qədər deyil, mən fikirləşdim ki, mən bunu harada görmüşəm. Girib icazə aldı, kimdən icazə aldı və ilaxir, çıxdı, qapını açdı, bir də gördüm onu. Bir də cənə gördüm ki, görmüşəm mən bu adam. Girdim içəri, gördüm əyləşib, adamlar çoxdur burada. Bu da əyləşib, elə bil ki, çiçəkdir, şəkil, baş açıq, əla paltar bunun əynində salam verdim. Salam verəndə məndən soruşdu ki, bu yatqudur. Dedim ki, ya iz Rusi. Başladı məni ilə Rusiyan danışmağa. Rusiyanın özündənsən, dedim, xeyr,
mən Azərbaycanlıyam. Azərbaycanlı deyəndə deyir, başları Azərbaycan dilində mənimlə. Sən Azərbaycanlısan, dedim, bəli, mən Azərbaycanlıyam. Sən Azərbaycanın harasındansan? Getdim fikrə, bir hortu yandım. Dedim, səhv eləmirəmsə, mən Azərbaycanın o yerindənəm ki, siz o yeri bilirsiniz. Dedi ki, hansı yerindənsiniz Azərbaycanın? Dedim ki, mən Azərbaycanın Bahac qəsəbəsindənəm. Bahac qəsəbəsindən. Dedim, bəli, Bahac qəsəbəsindən. Sən Bahacsan? Dedim, bəli, mən Bahacam. Sənin adın nədir? Dedim, mənim əsli adım Necid bəydir, İbrahim bəy oğlu. Amma ev tikintinin yaxşı tikməyimə görə, yaxşı usta olmağına görə mənə elə usta Necid deyirlər. Dedim ki, mən səni Bahacda görmüşəm. Çox düz deyirsən, inanıram. Quran oxuya bilirsən, dedim, bəli, oxuya bilirəm. Arxasında işqaf vardı, durdu, işqafı açdı, Qur'anı götürdü oradan. Dedim ki, mən sizin adınızı da bilmirəm. Dedi ki, deyəcəyəm adını sənə. Mənim əlim, bədənim, paltarım, Qur'an saxlayan əbdir. Mən nə paçam, mən nə təmizəm. Mən Qur'an ələ ala bilmirəm. Dedi, çox güzəl. Çox əvvəl, bu saat adam çağırdı deyil, məni tapışırdı, məni apardılar hamama. Bir-iki saat çəkərdi deyil, gəldilər dalımca ki, gəl, səni çağırdı. Durdum, gəldim, həmin otağa gördüm, təşdir. Üz-üzə gedəndə gəldi məni ilə qucaqlaşdı, öpüşdü, görüşdü, İbrahim bəy. Adımı qoydu, elə orada dedi ki, sənin adını bugündən qoyulam Əbdülməcid. Bu ay nə aydı? Dedim ben. Dedi ki, bu ay oruçlu aydı. Özü de oruçluğun 14'üdür. Şkapı açtı, bir Kur'an götürdü, dedi, ala oku görüm, necə okuyursan? Mən iki əlimi uzattım, şov bilen Kur'an'ı aldım, yaş geldi gözüme. Bədənin tətirir, ki neçə illərdir Qur'an oxumuram, Qur'an görməmişəm, kütləşmişəm, soruşdum ki, harasından oxuyum? Dedi ki, helə başına oxuyum, oxuyum. Açdım, başladım, deyir, Bismillahirrahmanirrahim, Elhamdülillahi Rabbil Alemin. Bunu qutardım, başqa yerə çəkəndə, dedi, kifayətdir, sağ ol, sənə bir Qur'an hədiyə verirəm. Boğazından deyir, bunun zənciri də var ki. Bax, həmən Qur'an budur, indiyə kimi mən bunu saxlamışam, mən də bunu özümdən hədiyə bu nəvəmə vermişəm. Mən Məkkəyə gedəndə bu təvəddüd tapıb, mən Mədəmidən Usta Necidə yadıcan qalıb, Usta Necidən mənə yadıcan qalıb, mən də Hacı Balama yadıcan qoymuşam bu Qur'anı. Deməli, o Qur'anı bağışlayan kim imiş? Bunu bağışlayan Məmədəni Rasulullah deyidi. Məmləkəti dağılan, torpaqları yadlar ayağına tapdaq olan, Gəncədə düşmənə boyun əyməyən əskərləri, generalları qırılan, Məmməd Əmin taleyini ona bəxş etdiyi o üç ayda nələr düşünüb, nələr yaşayıb söyləmək çətin. Lahacın evləri, dağları söyləməyəcək bunları. Söyləsə yenə Məmməd Əmin söyləyəcək, desə yenə o kişi deyəcək. Əsrimizin səyahuşu çox şeylərdən xəbər edəcək bizi. Əvət, ey vətəndaşlar və dolayısıyla sizlər, ey gələcək nəsil, ey gənclik, ey əsrimizin siyahuşunun böyümüş oğlu, sənin öhdəndə böyük bir vəzifə var. Səndən əvvəlki nəsil yoxdan bir bayraq, müqəddəs bir ideal rəmzi yaratdı. Onu min müşkül atla uzaldaraq dedi ki, bir kərə yüksələn bayraq bir daha enməz. Əlbəttə ki, sən onun bu ümidini qırmayacaq. Bugün parlament binası üzərindən Azərbaycan türklərinin yanıqlı türklərinə mövzu olmuş, ürəklərinə inmiş bu bayrağı təkrar o bina üzərində dikəcək. Böyük dəmirsinin geri dönüşünü görüncə onun tərəfinə keçəcək. Ya qazi və ya şəhid olacaqsan.
Qazi Məmməd Əmini, Şəhid Məmməd Əmini lahasta görənlərdən, görüb ürəyində saxlayanlardan biri 85 yaşlı Münəvvər nənə belə düşündü, belə dedi. Mənim 12-13 yaşım olardı. Bu evə gələndə? Yox, bu evə gəlməmişlər. Mənim dədəm geyvədə. Sonra püç-püç danışırdı day dostum, ana bir də day. Axı uşaqdıq biz, onda da gəlirdik, qoruyurdular bizi. İki bacı biz idik, bir də dayımın qızını idik. Qoruyurdular, bizim yanımızda danışmadılar. Sonra bir gecə gördüm ki, bir xeylər belədən çəkmiş darbazanı göyürlər. Burada məşəqələ basbəy var idi. Kömin ki, bara, onun beləndəyisi o, ıskılar ki, araca oxuruşum. Sonra, anam dedi, kimdi, öylərimiz də belən ki, bir də aşağı daha, dayım ki, belə ki, yuxarıda, onlar belə bizimimizə yaşırdı, dayım ki. Sonra dedi, minə bacı qapını aç. Mənəm məşədələ, qorxma. Anamda dedin? Anama. Bu səfərləri anam getdi, dayım da düşdü aşağı. Açdı, 5 nəfər adam gətirmişdi. Onlar dedi, dedi. Sən bilməmiş bu, çoxdanmış bu şilahışda, bu Məmmədəmi, çoxdanmış şilahışda. Bu dayım cildə belə pıç-pıç danışırlar, bundan danışırlar, biz başa düşmürük. Sonra belən ki, oldu ki, Mina dedi qapını aç anama dayım. Orada əvəddə baxan yolda anamın da dəyli öyüydü, açdı qapını, o 5 nəfər gedirlər. Sən bilməmiş bu Məşədəl Abbas bəyi satıb, kim satıb onu? Həmi də xalası oğri, həmi də bacanaxı, arvadının qardaşı. İndi bu kişini tutmaq istəyirlər, bu da qaçırdı bunları ki, anı tutmasınlar. Bu 9 gün bunlar qaldı bizdə. İndi bu səfər bu oğraş dayını satıb. Həmi dayımın qeynidir, həmi də xalası oğridir. Xalı qatdı bir oğlan idi. Bunlar da bilmir, ləşbə adamı satar da. Gəldilər, dedilər dayıma, dayım bu səfərləri şeylək. Bunları köçücə apardı, düz kürdəmirə. 9 gün qaldı bizdə. Apardı, kürdəmirə, orada kürdəmirin stansiyyətində üç nəfəri tutulur. İçki gənə də qayıtmışdı ilahıca. İndi bu, burdan da aşağıda belə darbazamız var idi. Orada bir də gözü, gecə yarısı göyülər ağacdan pəncərədə. Kimsən, anamdır. Dedik, Kəbri Sultan çağır. Dayımın adı Kəbri Sultan idi. Kəbri Sultan çağır. Çağırdı, dayım üçlə aşağı getdi, qapını açdı. İki nəfər Məmməd Əmi bir daha basmıyım da. İndi də, 13 yaşımda da ki, 13 yaşımda bir necə adam idi yadınız? Gecə yazı, qalıb ey yadımda, indi də canlanır o şəkil mənim gözüm qapağımda. Bu səfər bəyə gəlmək istəyirlər qapımda. 5 gündən sonra gəlin daimi çağırdılar. Gəldilər, öyümüzü axtardılar. Öyümüzə də aşağıda padval vardı, düşürdülər bunu aşağıda, öyümüzü axtarıldı. Dedən də gecə yazı bunu dayım, bax o firavonuma çıxan yol var ha. Oradan gecə yarısı mənim dayım, aydınlıq gecə. Onları apardı, qaçaq gümüşüdü var ki orada. Apardı, qaçaq gümüşüdü verdi. O da apardı, dedi, bunu sağ-salama taparasan. O da mənim dayıma yalvardı ki, məni bir sir qara şəhərə aparın, qara şəhər deyirlər, orası bayilə da, çorni qorubdur. Bəli, bəli, bəli. Məni ora aparın, sonra dahi qoşmuş. Mənə heç nə oldu. Məmməd əmin deyil. Onu apardı, dayım yedi gümüşüdə, 5 gündən sonra, 6 gündən sonra gümüşüd gəldi. Dedi ki, arxayım Kəbri Sultan, apardım mən onu, verdim təbii dustaların arası ilə şeyə, ıstal ilə məkik. Sonra dayım da dedi ona ki, bir vaxt olacaq ki, Məmməd Əmi yüksələcək, o da gec olacaq. O da gec olacaq, dayım dedi gümüşüdə, bu da elə bir gözüm qabağımda bildi bu saat. Sonra mən daha düşdüm öylərə, şeylə şişdi. 3-4-5 il keçdi, sizəm dayım gəldi, balaca dayım qalacaq. O böyük yox bana gəldi. Dedim, dayı dedi, o vaxt bilər ki, bizə bir adam gəlmişdi. İndi masalda bacım var, ha? O da bilir, o məndən də yaxşı. O necə oldu, dedi, onu dedi, kök şeydə olur, dedi, ölməyib saldı. Amma onun oğlu, böyük oğlu güllələdilər. Rasulü, dahi bilmirəm, yalan bilmirəm, doğru. Bir belə bilirəm, ben bundan artıq. Sonra o dayım arvadiyinə, öz bacısı bir də anam danışanda, o da deyir ki, 14 gün qalıb, Məşəd Əl-Abbas deyir ki, 14 gün qalıb. Sonra burada qulam olur, kəllü qulam olur. O aparıb gətirir, var ilə, atına. Və
Bəs onu bura kim gətiribdi? O Kəvrəqulam deyil. Bakıdan, Bakıdan Kəvrəqulam gətirib. İndi haradan qaçıb, Kəvrəqulam çarvadar idi də, at işlədi. O gətirmişdi.